Yəni bu nə məntiqdir? Allahın ədalətinə axı sığışmır ki, insan günah etmədiyi halda bir nəfər ağlı bu əziyyət çəkir. Məntiqlə, ağılla uyğun gəlmir. Və hətta ayəmiz uyğun gəlmir. Hansı ayə? Kimisi qeyd etsin, yaxşı. Lazım olar həm ədalət cəhətdən, həm də ayəmiz cəhətdən. Yəni, mən ağlayıram, ölü əziyyət çəkir. Yəni, onun günahı nədir? Bu nə ədalətdir? Ən'am 164, İsra 15, Fatir 18, Zümər 17, Nəcm 38-də. Nəcm 38-də. Allah buyurur ki, Bismillahirrahmanirrahim. Lə təziru vəzirətən vizra uxra. Heç kim günahını daşımayacaq. Hər kəsən öz əmələ cavab verəcək. Yəni, hərənin öz qəbri var. Bu ayə nəyi bildirir? Yəni, hər kəs öz əməlinə görə mükafat və ya cəzası olacaq da. Demir ki, bir nəfər orada ağlasa, bu çəkir əzab əziyyət. Bax, belə bir hədisi götürürlər. Bu vaxtsa hədisə ağıl, məntiq, ədalətin əleyhinədir. Ayəmizin əleyhinədir. Bu öz yerində. Keçir indi hədisin özünə. Bu hədisin nə var arxasında, önündə? Axı dəbdir də, hədisin indi də var. Hətta ayəmiz, bax, ayələrdə də mən görmüşəm, əhli xilaf, radikallar ayənin əvvəl axırını kəsərlər, ortasını sədiyərlər. Bir də misal vurum, Bəqərə 195 olmalıdır. Mən burada danışmışam. Surələr Ən'am 164, İsra 15, Fatir 18, Zümər 7, Nəcm 38. Ən'am, İsra, Fatir, Zümər, Nəcm 164, 15, 18, 7, 38. 195-ci ayə olmalı Bəqərə surəsində. Mən danışmışam bu arada. Yəni təkrar edim, qarnıq qalmasın. Və la tulqu biəydikum ilə təhlükə. Biz mərsiyə vuranda onlar bizim qəlbimizə qalırlar. Onlar bizim üçün ağrıyırlar, narahat olurlar. Deyir, yox, sən mərsiyə vurursan, sən ürəyin ağrıyır. Və necə oldu ki, bu illər ərzində, aylar ərzində qapımızı açmadınız, nə yeyirsiniz, nə içirsiniz, nə kimi xəstəliyiniz var, gəl mən sən müalicə edim. İndi mənim qəlbimə qalan çıxmısan. Qarasız döyüşlərdə bir-birinin ağızdan vurub partladılar, qanın içində olurlar. Sonra demirsiniz ki, bu insan səhhətinə ziyandır. İspaniya kimi ölkələrdə nə qədər o öküzlər nədir bu, buğa yarışları keçdilər, bir-birini vururlar, öldürürlər heyvanları qılıncla. Ona hamı baxır əla, amma qurbanın qarnına cəmaət qurban kəsir, çölə atmır, kasıba parlayır, adam qoyurlar heyvan sevərlər. Bəs niyə öküz məsələsində onu demirdiniz? Və yaxud da gedirlər həccə, həcdən saflan, bəs sən niyə geçsən xarici ölkəyə səyahətə, ora getməkdənsə, bəs sən niyə eləmirsən? Bunlar hamı şəxsi maraqlardır. Din sevməyənlərin bu sözləridir. Həsən mərsiyə vurursan, Quranda buyurur ki, və la tulqu biəydikum ilə təhlükə. Bəqərə 195-ci ayədə. Əlinizlə bu ayə qeyd edin, sizə lazım olacaq. Ayənin cavabını qeyd edin. Əlinizlə özünüzü təhlükəyə atmayın. Sən silah vurursan, atsan özünü təhlükəyə, ayə bunun əleyhinədir. Deyirsən, saxla bir dəqiqə, saxla. Ayənin bir əvvəlinə bax. Nədən danışır ayə? İnfaq. İnfaq nədir? Biz ehsan əl-açıq olmaqlıq. Deyir, infaq edin, əl-açıq olun. Amma özü təhlükəyə atmayın. Nə çox belə simid olma, nə də təmiz əl-açıq olma ki, özünü acın eləsən. Nədir mövzu? İnfaq. Orada artıq mövzu xüsusidir. Orada neysə bir qeyd vurmayıb. Qeyd vurub. Ayə ümumi deyil ki, desə, ay müsəlmanlar, özü təhlükəyə atmayın. Belə desə, hər şeyə aiddir. Ay danışır, infaqdan infaq edin, özü təhlükəyə atmayın. Nə deməkdir bu? Yəni, hamıya bir özünün ac qalmasan, hamıya bir palta, özün qalsan çılpaq. Ayə ondan danışır. Ayənin əvvəl niyə demirlər? Çünki bunlar marağında deyil. Bu hədisi həmsin. Bu hədis əvvəl nədir? Kimi haqqında deyilir? Bu niyə demirlər? Ancaq ortasını kəsib verirlər. Hətta ortasını kəsib versələr belə ayəmizlə ağlımıza uyğun dilinə gəlmir.
Bu hədisi təqdim edirlər xanım Aişəyə, Peyğəmbərimizin xanımı. Və bir də xanım Aişəyə bu deyək, məsələn, təqdim edirlər ki, sənin həyat yoldaşın Peyğəmbər belə bir hədis söyləyib. Deyir, xanım Aişə bunu rədd edir, inkar edir. Deyir, yox elə deyil. Xanımdır da ərin dediyi sözlər bunu təbii ki, zehində olar, belə anlayırıq. Xanım deyir ki, hədis hardadır bu hədis özü? Səhih Buxari cild 5-də, səhifə 9-da. Deyir, deməli, xanım Aişə sayıdır ki, Ənəl məyyitə yuəzzibu fi qabrih bi bukai əhlih. Deməli, meyyit qəbirdə onun yaxınının, əhlinin ağlaması ilə əzab çəkir. Fəqalət. Aişə dedi ki, qalə Rasulullah, Peyğəmbər dedi ki, İnnehu la yuəzzəbu bi xati'atihi və zənbihi və inna əhləhu ləyəbkuna aleyhil an. Bir hədis əslində belədir. Hədisin əslisi, bax, bunun ardı var. Meyyit qəbirdə olanda, onun yaxından ağrıysa, o əzab çəkir. Deyir, onun ardındır. Xanım Aişə deyir ki, bu hədisi Peyğəmbər dedi və ondan sonra deyir ki, bu hədisi kim qeyd edir? İbn Ömər. İbn Ömər, deməli, Peyğəmbərə nisbət verir. Bu hədisi gəlir xanım Aişəyə ilə, xanım Aişə deyir ki, xeyr elə deyil, ölü qəbirdə yaxınlarının ağlaması səbəbilə nəticəsində bu əzab çəkir. Aişə deyir ki, Allahın Peyğəmbəri belə buyurub. Deyir ki, qəbirdə olan şəxs əzab çəkir. Bir halda ki, onun yaxınları ona ağlamaqlıqla məşğuldurlar.